Birinci saflığı varsa da suda, artıq içləndə dərd vırır o da. İnci tək sözlər seç, az danış, az din, qoy az sözlərinlə dünya bəzənsin. Artıq klasik afrezmə çevrilmiş bu misralar, dahi Azərbaycan şairi, o cümlədən şərq ədəbiyyatının ən görkəmli nümayəndəsi olan Nizami Gəncəviyə məxsusdur. Kimdir Nizami Gəncəvi? Nizami Gəncəvi təxminən 141-ci ildə Gəncə şəhərində orta sənətkar ailəsində anadan olmuşdur. Nizami Gəncəvi Azərbaycan türk ədəbiyyatının, o cümlədən fars dili poeziyasının ən böyük romantik şairi və fars dili epik poeziyasına danışıq dili və realistik stil gətirilmiş sənətkarlardan biridir. Onun yaradıcılığı təkcə Azərbaycanda deyil, Əfqanistanda, Gürcüstanda, Hindistanda, İranda, Pakistanda və Türkiyədə yayılmışdı. Məhz Nizaminin yaradıcılığı Hafiz Şirazi, Mövlana, Cəlaləddin Rumi və Sədi Şirazi kimi böyük sənətkarların yaradıcılığına da təsir etmişdi. Onun müxtəlif ictimai, mədəni və elmi mövzuları işıqlandıran 5 məsnəvisi bütün şərq ölkələrində böyük məşhurluğa malik olmuşdu. Bunu da şairin əsərlərinin çoxlu sayda müxtəlif dövrlərə aid əlyazmaları dövrümüzə çatması sübut edir. Nizaminin Xosrov və Şirin, Leyli və Məcnun, İskəndərnamə kimi əsərlərinin qəhrəmanları indi də bütün İslam ölkələrində eləcə də dünyada.